صلى صل على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم صلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين أما بعد السلام عليكم دير ليس لعز الميس بردها إمام مهدي برد məktəbiyyət məruzunda xoş gördüyü inşallah Allah təala İmamə Zaman əleyhissalamın zuhurun təcil bizi o zuhura əməli şəkildə hazırlanmadan qərar versin inşallah. Zuhuru gəldən günahlarımızı əxfə beləsin. Günah etməməyə bizlərə tövfik və niyayət eləsin inşallah. Bugünkü mövzumuz İmam Mehdi ilə dışında İmam Mehdi əccaləllah təalanın xüsusiyyətləri haqqında inşallah danışacağıq. Rivayetlə inşallah başlayırıq söhbətimizə. Nəmanənəl-Ərəbəsərində 188-ci səhifədə belə bir hədis gətirir İmam Sadiq əleyhissəlamdan Ravi Süleyman ibn Bilal. Deyir İmam Sadiq ağa da buyurdu ki, mən ata-babalarımla belə bunu nəql eləyirəm. Bir nəfər Ağa Memurul Müminə salam yaxınlaşıb arz elədi dedi ya Əmirul Müminin. Ey möminlərin əmir. Bize Mehdi haqqında, qaim haqqında məlumat ver, xəbər ver. Əmirul Müminə salam buyurdu. Ölənlər öldükdə, möminlər azaldıqda, hak yoldu olanlar aradan getdikcə, getdikdə bax o zaman aləm Mehdi'nin zuhuru baş verəcək siz Süleyman ibn Bilal deyir. Deyir İmam Sadiq (a.s.) ki, həmin Əmirul-Müminin (a.s.) ilə bu sualı soruşan şəxs dedi, soruşdu. Ey məminlərin əmiri, o kimlərdəndir? Məhdi kimlərdəndir? İmam buyurdu, Əmirul-Müminin (a.s.) bəni Həşimləndir. Ərəblərin uca dağının zirvəsindəndir. O ərəblərin ətrafında su yığınları olan bir dənizdir ona sığındılar zaman onlar üçün əmin və güvənilən bir kəsdir. Peyğəmbərin hədisi ilə uyğundur çünki peyğəmbərimiz buyurur: "Məsalü əhləbeyt ikə məsalə səkinətün nuh". Məna məhəlbeytim bənzəyir nüb peyğəmbərin cəmsinə. Kim ona mensə necat tapar, kim ondan ayrılıdışsan qərq olar. Bəli, ona sığındıqları zaman Onlar üçün əmin və güvənli kəsdir. Bulandığıları zaman onları saxtaşdıran mädəndir. O elə bir şəxsdir ki, ona ölümcül bir hücum çəkilən zaman qorxmaz, əlalar yaxınlaşdığı zaman zəifliyi göstərməz, silahlılar hücum çəkdiği zaman geri çəkilməz. Hz. Məhdiyə Əleyhissalamın mənəvi xüsusiyyətlərin ağarmıdılının salam sahibi. Ciddidir, güclüdür qəlibdi şirdi zülmün kökün kəsəndir kafirləri məhv edən və çox şücaətlidir balaməhdidir Allahın qılınzlarından biridir başçıdır əli atsıqdır Böy böyük və ali cənablığa böyük ali cənablığa və şərəfə malikdir şərəf və şanı ən əsl olandır fitniyə dalmış azğın şəxs səni ona bəyət etməkdən çəkindirməsin. Elə bir şəxs danışsa, ən şər danışan adamdır, sussa fəsad mənbəyidir. Yəni kim İmamə Zaman Əleyhissəlamın ona inanmağın, ona bəyət etməyin qarşısında danışsa, İmam buyurur ki, ən şər adamdır və susanda da ən fəsad mənbəyi olan adam. Sonra yenidən İmam Mehdi'nin xüsusiyyətlərinə, Əmirul-Mümininə salam qayıdıb belə buyurdu. Sizin içərzdə məscanın sarıdan ən geniş məscəni olan kəsdir. Sizin ən elimliniz, içinizdə ən çox sülh rəhmedən odur. İlahi onun gəlişini qəməndən xilas olmaq qərar ver. On onun, onun əli ilə ümmətin birliyini bərpa elə. Əgər Allah sənin üçün bir xeyir qərar versə, həzimli və qərarlı ol. Onun huzuruna yetişməyə müvaffiq olasan, ondan üz döndərməyəsən ona tərəf hidayət etdirsən ondan ayrılmağa buyurdu. Bunu deyib Əli ilə sinəsinə işarə etdi və dedi: "A, onu necə də görmək istəyirəm." Əmilmə ona salam buyurur: "Necə də Hzrət Məhdini görmək istəyirəm." E, bu bayaq xərz etdim hədis mənbəsindən, bir də Muntəxəb əsərdə səhifə 309-da, e, hədis içidir. Biharləmbarda cild 51-də səhifə 115-də də, 115 -də, də hədis yerin tutubdur. Biz də ə, bu zəmində İmamın xüsusiyyətləri barəsində olan hədislərdən biri də Əbu Vayldəndir. Belə nəql eləyir. Deyir: Əmirül-Mümininə salam, İmam Hüseynə (ə.s.) baxıb buyurdu: "O oğlum mağadır. Necədir ki, onu Allah Rəsululu ağa adlandırıb, şeyd. Şeydiz. İmam Həsən və İmam Səddəqə (ə.s.) məhəmməd buyurur: "Seyyid-i şəbab-i əhlil-cənnə". Zənnət cəvanlarının ağası. İmam bunu buyurur ki, bu oğlum Ağad Hüseyn necə ki peyğəmbər Allah rəsulunu ağadlandırıb. Allah onun sülbündən adı sizin peyğəmbərin adı, sizin peyğəmbərin adı ilə eyni olan bir şəxs çıxaracaq ki, yaradılış və xloq cəhətdən ona peyğəmbərə oxşayacaq. O insanlar qəflətdə olan bir vaxtda haqqın öldürüldüyü, haqsızlıq aşkara çıxdığı bir zamanda qiyam edəcək. Allahand olsun, əgər vaxtından tez çıxsa boynu vurular. Baxın indi İmam Əmirul Möminə salam, İmam Məddi Əli salamın zuhurunun gecişmə səbəbinin birini burada buyurur. Vaxtından tez çıxsa o bir imamlar kimi, yəni öldürülər. Onun qiyamına görə göylərin əhli və sakinləri sevinəcəklər. Zaman və zəmin yaranmalıdır. O geniş alınlı, naziş və bir qədər çıxıntılı burunlu diriq qarınlı, əzələli, yəni və böyük budlu bir şəxsdir. Bu zahiri əlamətlərdir. Sağ budunda xal var, yer üzü zülm və haqsızlıqla dolduğu kimi ədalətlə dolduracaq, inşallah, balam mə. Ümrani ibnə Əyəm belə rivayət edir. Buyurur: "İmam Bağirə sılıma dedimcə, sənə fədə olmağa mən Mədiniyə gəlmişəm, belimdə də içində 1000 dirəm olan pul kisəsi var." Mən Allah'a əhd etmişəm ki, ya o pulu sizin qapınızda dinar-bə dinar, dinar xərcləyim, ya da siz mənim soruşduğum suala cavab verəcəksiniz. İmam buyurdu, ey İbrahim, sualının bir cavabını al, dinarlarını da xərcləmə. Yəni oturacağam burada bu pulu xərcləyənə qədər istədimi soruşmasam getməyəcəm, almasam cavab. Mən soruşdum, sizə and verirəm Allah'a. Ə, Allah rəsulu ilə olan qomluğuzu and verirəm siz bu işin sahibisiniz. Yəni qiyam edəcəyək şəxs sizsiz, qaimsizsiniz. İmam buyurdu: "Xeyr. Mən soruşdum: Atam anam sizə qurban, ağa, bəs o kimdir?" İmam buyurdu: "Rəngi qızılımsındır, gözləri çuxurdur, daşları çatmadır, çiyinlərinin arası genişdir, saçında çəpəy var, üzündə bir xal var. Allah Musaya rəhmət eləsin." ehtimal budur ki, Hazret-ül-Musa peyğəmbərə oxşarlıqları baxımından İmam bu sözü buyurur. Yəni balam məddi Əziz-ül-Musa oxşar bir şəxsdir. Əbu Bəsir rivayet edir. Bu hədis oxuduğum hədisin mənbasi Biharül-Ənvar da cilt 51-də səhifə 40-dadır. Əbu Bəsir İmamı Bağirə sənnun belə buyurduğunu rivayet edir. Buyurur: "Ey Əba Muhammed, daimdə üç əlamət var. Saçında bir xal, başında kəpək var. İç cinin arasında sol tərəfdə bir xal var. Sağ cinin altında as ağacının yarpağına oxşar bir şey var. Cabir Cüəfi nəql edir. İmamə Baqir aləyhissəlamdan buyurur: Ömər ibnə Xəttab möminlərin əmiri aləyhissəlamdan e, Mehdi'nin adı nədir soruşdu. Hazət aləyhissəlam buyurdu: Həbibim Allah rəsulunu zuhur edənə qədər Onun adını deməyimə icazə vermədi. Ömər soruşdu: "Bəs o zaman xüsusiyyətləri nədir?" İmam Əmirul-Mümininə salam buyurdu: "Orta boylu bir cəngdir, üzü və saçları gözəldir. Saçları çiyinlərinə qədər inmiş, üzünün nuru, saçı və saqqalının qaralığını aradan aparmışdır. Atam bacıların ən yaxşısının oğluna fəda olsun." Əli əleyhissalam əziz Əl məhdiyə əleyhissalam barəsində buyurur: "Atam qurbanı" Bimran ibn Əyyan deyir: İmamı Baqir əleyhissəlamdan soruşdum: "Siz qailsiniz?" İmam buyurdu: "Mən Allahın Rəsulunun övladıyəm. Mən özüm qan tələb edən kəsəm, lakin Allah istədiyini edəndir. Hara gedəcəyini bilirsən? Sənin axtardığın kəs iri əzələli, saçında çəpək, ən üstün kəslərin övladıdır. Allah Musaya rəhmət eləsin. Yenə də bayaqca düzsə uyğun Biharlan vardı oxumuşdum. Muazzamə hadisdə E, səhifə cilt 3-də səhifə 238-də. İnşallah bu zəmində birdən də hədis oxuyuruq, inşallah geniş hədisdir. Bunun inşallah qurtara biz səy qovurduq. Nə gözəl, qurtarılmasın heə bu hədisin davamın gələn verliş arz edirəm. Əbdüləziz ibn Məsrim belə rivayet edir. Mərvədə ağamız İmam Rıza alayhis salamın yanında idik. E, Gəlişimizin ilk gündən əshabımızdan olan şəxslərlə birlikdə 20 günü cami məscidinə toplandıq. İmamət məsəsindən söhbət açdılar. Bu barədə çoxlu ixtilaflar və fikir ayrılıqları olmasından danışdılar. Mən ağam İmam Əmrəzə Əleyhissaləm yanına gəlib bu fikir ayrılıqları ilə ona söhbət açdım. İmam Əmrəz Əleyhissaləm təbəssüm edib buyurdu. Ey Abdülaziz, cemaət bilmir, onları aldadıblar. İmam barəsində cemaəti aldadıblar. İmam kimdir, imam necə olmalıdır? İmam Əmrəz Əleyhissaləm onu buyurdu. Heygətən də aducu olan Allah öz dilinini kamil etmədəm peyğəmbərlərin canını almadı. Allah ona içərisində hər şeyin təfsilatının olduğu Quran nazil etdi. Halal və haramları, hədləri, hökmləri, cəmaatın ehtiyac duyduğu şeyləri kamil şəkildə Quranda bəyan elədi Allah təala. İzzət və zərər sahibi olan Allah təala buyurur: "Biz kitabda heç nəyi nəzərdən qaçırmamışıq." Ən hamısıdır 38-ci ayədə. Ömrünün sonunda veda həccində ona bu ayəni nazil edildi. Bu gün əlliəvə məkməltuləkun dinəkum və atəmtu alaykum niəmeti faraditu lakum alislamə dinə. Bu gün dininizi sizin üçün kamilləşdirdim, sizə öz niəmətimi tamam elədim və bir din kimi sizin üçün İslamı qəbul eləmə elədim. Maida surəsi 3-cü ayəni İmam Rıza (ə.s.) oxudu. İmamət məsələsi niəmətin tamamlanmasıdır. Əl-yaum akmaltu lakum dinakum bu gün sizin dininizi tamamladım. Yəni imaməti Allah təbərak və təala peyğəmbərin diriliyi ilə elan edilənə qədər din tamamlanmır. Və İmam Rəza (əsr) buyurur: "İmamət məsələsi nemətin tamamlanmasındandır. Əzət-i Peyğəmbər öz ümməti üçün dini bilikləri açıqlamadan, açıqlamadan onlara yolu göstərmədən və onlara haqq söz üzrə üzərə qoymadan Haqqın nə olduğunu olara göstərmədən dünyaya, dünyadan köçmədi. Əli əslama olara rəhbər və imam təyin edildi. Ümmətin ehtiyac duyduğu elə bir məsələ qalmadı ki, onu açıqlamamış olsun. Kim iddia eləsə ki, Allah öz dinini kamil etməyib, Allahın kitabına qarşı çıxmış və kafir olar. Məgər onların onlar imamətin məqamını və hansı dəyərə malik olduğunu bilirlərmi ki, o barədə onların seçim haqqları da olsun. İmamın kim olduğunu bilən onun hüququ var imam seçə. Durub peyğəmbərin yerində imam seçənlər bilmir ki imam kimdir. Bilmir ki Allah Teala Bəqərə surəsinin 124-cü ayə-əsasən hansı imtahanlardan sonra imam seçir və ya hələ imtahan etmədən Allah Teala Allahu aləmu haysəcə rəsaləta Allah bilir özü rəsatətin kimdə qoysun. Nübüvvətin imamətini kimdə qoysun. İbrahim peyğəmbərə Allah təala bu inni ca'iluka lin-nasi imama. Mən səni imam seçirəm bununla deməyə istəyir şey imamı. Mən seçirəm. İmam Rza alayihissalam da bunu buyurur ki, e, yəni məcəllə onlar imamətin məqamını və hansı dəyərə malik olduğunu bilirlərmi ki, bu barədə onların seçim haqları da olsun. İmamət dəyəri ən uca. Yəni bilək əvvəlcə imamçılıq şəhniəm böyük məqamı ən yuxarı olan bir mənsəbdir ən al çatmaz bir məqamdır. Elə dərin bir ümmandır ki, insanların ağılları oraya çata bilməz, şəxsi rəyləri ora yetişməz, onlar öz seçimi ilə kimisə imam təyin eləyə bilməzlər. İmamət elə bir məqamdır ki, Allah onu İbrahim xəlilə peyğəmbərliyi ilə və dostluq məqamından sonra üçüncü məqam olaraq əta etmişdir. Bəqərə surəsinin 124-cü ayə İmam Rıza əleyhissalamə işarə edir. Buyurur ki, və idib təla İbrahimə rabbuhu bi kalle faiz btalah ibrahim rabbuhu bi kelimatun fa atammuhun qala in jaalakal linasi ma ma qala imam qala min duriyyati qala layna ahd az zalim Allah təala burada imamətin kim seç seçə bilər onu buyurur və imam kimdən olar onu buyurur. Buyurur ki, e, eləcə İbrahim peyğəmbəri Allah təala bir sıra kəlmələrlə imtahan elədi. O üç kəlmələri, o imtahanları tamam edəndən sonra Allah Tala: "Burda İbrahim mən səni imam seçirəm." İmam Rəza (ə.s.) onu buyurur ki: "İbrahim peyğəmbər, nəbi idi, rasul idi, ul-lazim idi, xəlil idi." Bu rütbələrdən sonra Allah Tala imamlıq rütbəsi verdi. İmam Rəza (ə.s.) buyurur: "İmamlıq məqamı elə bir məqamdır. Bu boyda rütbələrdən sonra Allah Tala İbrahim peyğəmbərə bu rütbəni verdi. İzzət və cəlal sahibi olan Allah Allah buyurur: "Məgər səni mən səni insanlara imam təyin edirəm İbrahimə buyurdu." Bu zaman sevinən Xəlilullah dedi: "Bəs nəslimdə necə Allah Taala buyurdu: "Mənim əhdim zalımlara yetişməz." Ağara 124. Bu ayə qiyamətə qədər bütün zalımların imamətini batil eləyir və yalnız pak və seçilmiş bəndələrə aid olduğunu bildirir. Sonra İzzət və Cəral sahibi olan Allah ona rütbə eliyərək seçilmiş və paş şahsçıları onun nəslində qərar verdi və buyurdu ki, və İshaqi və nəvəsi Yaqubi əlavə bəxşiş çimonətə əldə idi və hamısını salih elədi, onları bizim əmrimizə doğru yönəldən rəhbərlər elədi və onlara xeyir işlər görməyi, namaz qılmağa zəhət verməyi vəhy elədi. Onlar yalnız bizə ibadət edirdilər. Əmbiya surəsi 70 72 73-cü ayəni imamımız Əli əs-salam oxuyur. Və buyurur: "Əsrlər boyu imamət onların nəslindən bir-birlərinə ötürülü, ötürülə getdi və nəhayət həzət-i Rəsulullahın sallallahu alayhi və sallamə çatdı. İzzət və cəlal sahibi olan Allah təala buyurdu: "Əlbəttə insanların İbrahimə ən yaxın olanı ona təvə olanlar və həzət-i Nəbi hamsinin bu peyğəmbər və ona iman gətirən kəsillərdir." Ali İmran surəsi 68-ci ayəni İmam Rəzavi əs-salam buyurur. İbrahim peyğəmbərin imam seçilməsini Allah təala qərar verib, cöhrə nəsindən davam eləyib. Sonra da Ali İmran 68-də verilmiş ki, o peyğəmbərə ən yaxın olan Allah Rəsulullah sallallahu əleyhi və səlləm və onun iman gətirənlərdir. İmamət xüsusi olaraq ona aiddir. Sonra adı uca olan Allah əmri ilə onu Allahın fərz etdiyi qayda-də Əl-i Rəsuləm ötürdü. Beləcə də Allahın ilim və iman bəxş etdiyi kəslər Onun nəslində olmuş oldular. Onlar barədə Allah buyurur. Elm və iman gətirmiş şəxslər isə deyəllər: Siz şübhəsiz Allahın kitabına əsasən dirilmə gününə qədər qaldınız. İmamət qiyamət gününə qədər e, yalnız e, yalnızca Əlinin nəslinə məxsusdur. <coughs> İndicə peyğəmbərdən sonra peyğəmbər yoxdur. Belə isə cahillər necə imam seçirlər? İmamət peyğəmbərinin peyğəmbərlərin məqamı vəsillərin irsidir. İmamət Allahın xilafətidir və peyğəmbərin xilafətidir. Ümümmünlərin əmiri Əlinin məqamıdır. Həsən Hüseynin mirasıdır. İmamət dinin bağı, müsəlmanların işlərinin nizamıdır. İmam yer çörəsinin nizamıdır. Yerin oxu yerin nizamda saxlayır. İmamət olmasa yer öz nizamından çıxar dünyanın salih müminlərin izzeti di imamət imamət islamın şanlı əsası uca budağıdır imamla namaz zəkat oruç həcc cihad tamam olar qənimətlərin və sadəqələrin paylanılması ədlərin hökmün icrası ölkənin sərhədlərinin və ətraf məntəqələrin qorunması həyata keçər hamısı bunlar imamla olar imamsız yəni hətta ibadətlər də bir yerə gedib çıxmaz İmam Allah'ın halalını halal eləyər, haramını haram bilər. O qədər İmamın yerinə e, imamlıq iddiası edənlərdən halalı haram, haramı halal eləyən görmüşük. Tarix boyu Maviye Yeziid oturduğu yerində Yeziid Allah'ın aşkar haram etdiyi şarabı içib Memun sinində cəmata e, belə deyək xəlifəliyidir. Allah'ın dinini iman müdafiye eder. İnsanları hikmet, güzel, nesiyet ve aşkar üzere Rabbinin yoluna davet eder. İmam parlayan bir güneştir ki, alem onun nuru ile ışıklanır. O öyle bir üfüqdedir ki, eller ve gözler ona satabilmez. İmam nur saçan ay, ışıklı çıraf, parlak bir nurdur. Zülmet karanlıklarda, kimsesiz diyarlarda, çöllerde, tufanlı denizlerde yol gösteren ulduzdur. İmam susuz qalmış kəs üçün şirin bir sudur, hidayəti aparan nurdur, belələrdən xilas edən bir xilasçıdır. İmam təpə üzərində qalanan bir oddur. İsmi məciz edənlər üçün istilik, yolunu itirənlər üçün yol göstərəndir İmam Rza (ə.s.) İmamın mahiyyətinin mənəvi mənalı izah edir. Kim ondan ayrılsa, hələk olar. Duayı şəh münazat-ı şəbaniə daimi oxuyuruq. E və lazım oləmləhüm lahiq və mütəəxhirun uhüm zahir və -mütə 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 mütəqaddəm oləhüm mariq kim olardan qabağa getsə də qarq olar arxa uzaqlaşan da qarq olar kim olardan yapışıbsa necat tapa kim ondan ayrılarsa hələk olar imam yağış dolu bulud idi reysan yağışı idi nur saçan günəş idi kölgə salan bir səma idi günəş düşənmiş yer idi bol sulu çeşmə idi Zəhra adacının sududur, bağçadır. İmam sirdaş, yoldaşdır, şəfqətli atadır. Nə desən İmam odur. E, Mehriban qardaşdır, körpə balasına məhəbbət bəsləyən ana kimidir İmam. Bəlalar zamanı bəndələrinin sığınacaq yeridir. Qurban olumsana yaymağımız olsun. İmam Allahın bəndələri üzərindəki əmin şəxsi və höccətidir. Onun şəhərlərdəki xalifəsidir. Allahı tərəf çağırandır, Allahın hərəmini müdafiə edəndir. İmam günahlardan arınmışdı, tacdı, əyiblərdən uzaqdı, elm və helm sahibidi, dinin nizamıdır, müsəlmanların izzətidir, münafıqlara, qəzar kafirlərə hələkət deyim. Axı necə İmam buyurur, İmam Rəsulullah buyurur, bütün əyib və noksanlardan uzaqdı İmam. Necə əyibli və noksanlı şəxsi İmamın yerində İmamı qəbul edə bilər mə? Beləsiz kim İmamı, e, hətta İmam buyurur, İmam e, təfarrudu dəhri Vahidə Dahri İmamuz zamanasının təkidir, yeganəsidir, heçcə sonu toy bərabər olmasın. Diqqət edin, bir zamanda bir neçə peyğəmbər, bir neçənin peyğəmbər olub, amma bir zamanda iki imam yoxdur. Var, amma biri natiq, biri samit, biri gözləyən imamdır, danışmayan imamdır, biri danışan imamdır. Məsələn Ali əsr-ı müqaddəsə, İmam Əhmədələ, İmam Həsənələ gözləyir, İmam Həsənin vaxtı İmam Hüseynələ gözləyir. Belə-belə, amma eyni zamanda iki İmamı İmam müəmməzə riyə bilməz. Allahın vahid adının yer üzərindəki təcəllisi, zamanın İmamıdır. Heç bir alim ona sata bilməz, onun yerini heç kəs doldura bilməz. Heç kəs onun bənzəri və misli deyil o fəzilət sahibidir. Lakin onu o bütün bunu da öyrənmədən və kimdən-sə tələb etmədən sahib olmuşdur bütün bunlar ona lütfkar və bağışlan Allah tərəfindən təhdilmişdir demişdi. İmam Ərza əs-salam elmi lədində işarə etdi. Yəni İmam heç bir məktəb-mədrəsə oxumur. Bu Allahın onların qəlbinə yerləşdirdiyi ilahi elm. Görəsən kim imam, İmamı tanımaq mərtəbəsini sata bilər? Və onu seçə bilər heyhat, heyhat onun məqamlarından bir məqamı, fəziletlərindən bir fəziləti vəsst etmək istəsələr, ağıllar azar, azar hikmət sahibləri mərtəl qalar. Aql sahibləri acizdəşər, dəracı sahibləri cahil qalar, şairlər sözsüz qalar, ədəblər aciz qalar, bəlağət sahibləri söz tapmazlar, acizliyi və nöqsanlarını etiraf edərlər. Bu onun təkcə bir məqam və ya fəzləti barədə belədir. Bəs görəsən bütünlükdə necə vəsf edə bilər ya da tərif edə bilər? İmamımıza istinad buyurun, mən İmamın bir sifətini sayıram. Kim onu tərif edə bilər? Subhanullah görər, bəs görəsən bütünlükdə necə bəsvədə bilər, ya da tərif edə bilər? Və ya onun işindən bir şey dərç edə bilər, kimsa onun məqamına keçib onun yerini doldura bilər. Qeyri-mümkün deyil. Necə mümkün olsun ki, bir Allah, o əl uza uz adamların əlindən, bəsvədənlərin vəsfindən uzaqda olan bir ulduzdur. Kim belə bir şəxsi seçə bilər? Hansı ağıl onu dərk edə bilər? Hardadadır onun kimi biris? İmamın zaman, hər zaman İmamın Onun misli yoxdur. Elə bilərsiz ki, bu üç Məhəmməd peyğəmbərin ailəsindən kənarda mövcud ola bilər. Allah hənd olsun ki, nəfsləri ya onlara yalan deyib, batillər onları aldadıb yoldan çıxardı. Onlar çıxılması çox çətin olan sürüşkən bir yerə çıxmaq istədilər, lakin ayaqları sürüşüb ən aşağı yerə düşdülər. O, öz aciz, naqıs və kəm ağılları və batillərlə ilə imam təyin etmək istədilər, lakin bununla da ondan daha da uzaqlaşdılar çətin bir şey istədilər, böhtan etdilər, çox dərin bir vəziyyətə düşdülər. Şeytan onları aldadı və aməllərini onlara gözəl göstərdi. Onlar aldandı. Halbuki bunlar əvvəl bəsirə təhliiddilər. Vaxtımız burada sona çatdı. İnşallah gələn dəfə bu hədisi davam edəyərik. Allah hamarınıza səlah və hürmət. Allah zamanı imamın zuhurun təcil, biz o zuhuru əməli şəxsə dadzlıq onlardan qərar versin. Assalamu alaykum və rahmatullahı və bərəkatu. Allahın amanında olasınız inşallah. Oh, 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 oh.